məşhur aktor hansı ziyalılar haqqında yalan ifadələr verdi? Mir Cəfər Bağırova kimlər sui-qəst planı hazırladı? Aktorun məhkəməsi nə üçün cəmi 20 dəqiqə çəkdi? Bəraət haqqında məlumatlar nə üçün aktorla heç bir qohumluq əlaqəsi olmayan aktrisa Mərziyə Davudovaya göndərildi? Repressiya qurbanı olan daha bir aktorun ölüm hekayesi və SSRİ arxivlərindəki naməlum sənədlər. Bu suallara cavab verməzdən əvvəl sizdən bir istəyim var ki, bu və digər videolardan vaxtında xəbərdar olmaq üçün videonu bəyənib kanala abunə olasınız. Üstəlik, videonu sosial şəbəkə hesablarınızda paylaşaraq dostlarınızı da bu məlumatlardan agah eləyə bilərsiniz. 1937-ci il, iyul ayının 22-sində Azərbaycan SSR Xalq Daxili İşlər Komissarlığının müavini Gerasimov şöbə müdiri Simmana belə bir müraciət ünvanlayır. Yoldaş Simman, yadımdadır ki, Əli Kərimovun ifadələrində Şərifovun və Ülvinin adları çəkilir. Onlar təxirə salınmadan həbs edilməli və istintaqa cəlb olunmalıdırlar. Qeyd edeyim ki, Gerasimovun müraciətindəki Əli Kərimov Azərbaycan Dövlət Dram Teatrının direktoru, Şərifov Azərbaycanın məşhur teatr aktoru, teatr və kino rejissoru, Azərbaycan əsəri xalq artisti Abbas Mirzə Şərifzadə, Ülvi isə məşhur teatr aktoru Ülvi Rəcəb Şaşıqzadədir. Bu müraciətdən sonra Simman belə bir arayış tərtib eləyir. Şaşıqzadə Ülvi Rəcəb Mollaoğlu, Batumda anadan olmuş, Azərbaycan SSR vətəndaşı, Azərbaycan Dram Teatrının artistidir. İdarəmiz tərəfindən həbs olunmuş, Əksinqilabi Burjuva Millətçi Təşkilatının üzvü Əli Kərimov göstərdi ki, Şaşıqzadə Ülvi Rəcəb Əksinqilabi Burjuva Millətçi Təşkilatının üzvüdür. İzah edilənə əsasən, Şaşıqzadə Ülvi Rəcəbin həbs olunaraq məsuliyyətə cəlb olunmasını zəruri hesab eləyirəm. Bu qərar 1937-ci il sentyabr ayının 15-də Xalq Daxili İşlər Komissarlığının komissarı əvəzi Borşov tərəfindən təsdiq edilir. Həmin gün Ülvi Rəcəb Şaşıqzadə həbs olunur. Lakin bu qərar aktora sentyabr ayının 21-də söylənilir. O, həbs ediləndə 150 manat məbləğində pulu da müsadirə olunur. 1937-ci il sentyabr ayının 20-sində keçirilən birinci dindirilmədə Ülvi Rəcəb Əksinqilabi Burjuva Millətçi Təşkilatına üzv olması ilə bağlı bütün ittihamları rədd edir. Oktyabr ayının 4-də Azərbaycan Dram Teatrının direktoru Əli Kərimovla Ülvi Rəcəb üzləşdirilir. Bu üzləşmədə də Ülvi Rəcəb işlədiyi teatrın direktoru olan Əli Kərimovun ittihamlarını qəti şəkildə rədd edir. Lakin noyabr ayının 1-i və 2-si ard-arda keçirilən dindirilmələrdə Ülvi Rəcəb Əksinqilabi Burjuva Millətçi Təşkilatına üzv olması ilə bağlı bütün ittihamları qəbul eləyir və bildirir ki, onu təşkilata teatrın direktoru Əli Kərimov üzv eləyib. Ülvi Rəcəb bu dindirilmədə deyir, məni Əksinqilabi Burjuva Millətçi Təşkilata üzv etdikdən sonra Əli Kərimov qarşıma bu vəzifələri qoydu. Azərbaycan Dram Teatrının əməkdaşları arasında Əksinqilabi Millətçi təbliğat aparmaq, Əksinqilabi Burjuva Millətçi Təşkilatına yeni üzvlər cəlb eləmək, teatrın repertuarına ideoloji cəhətdən səbatsız və ziyanlı əsərləri yeritməyə imkan yaratmaq, Ruhulla Axundovu Azərbaycan xalqının rəhbəri kimi şöhrətləndirmək. İddia edilən birinci və ikinci vəzifələr bir yana, üçüncü və dördüncü vəzifələrdəki tragikomikliyə və absurda baxın. Deməli, həmin illərdə Azərbaycan Dram Teatrının repertuarı üçün səbatsız və ziyanlı əsərlər Hüseyn Cavidin əsərləri idi. Ruhulla Axundovun Azərbaycan xalqının rəhbəri kimi şöhrətləndirilməsini isə cinayət kimi irəli sürmək əsl absurddur. Axı, bu həmin Ruhulla Axundovdur ki, 1919-cu ildən Kommunist Partiyasına üzv olmuş, 1925-1926-cı illərdə Azərbaycan SSR Kommunist Partiyasının birinci katibi vəzifəsini tutmuş, Karl Marx'ın əsərlərini Azərbaycan dilinə ilk dəfə tərcümə eləmişdi. Görəsən, hansı səbəblərə görə ittifaq üçün bu qədər əhəmiyyətli, həm də Lenin ordenli şəxs qəfil düşmənə çevrilmişdi? Bir də kim bilir, hansı işgəncələrdən sonra Ülvi Rəcəb belə iyrənc ifadələri verməyə məcbur olub? Həmin dindirilmədə müstəntiq Ülvi Rəcəbə belə bir sual ünvanlayır. Əksinqilabi Burjuva Millətçi Təşkilatın terrorçu göstərişləri haqqında sizə Əli Kərimov nə demişdi? Ülvi Rəcəb cavab verir. 1936-cı ilin qışında Əli Kərimov mənə xəbər verdi ki, Əksinqilabi Burjuva Millətçi Təşkilatı Azərbaycan Mərkəzi Kommunist Partiyasının katibi Mir Cəfər Bağırovun əleyhinə sui-qəst hazırlayıb. Mir Cəfər Bağırov isə 1956-cı ildə keçirilən məhkəməsində bildirmişdi ki, ona qarşı heç bir sui-qəst hazırlanmayıb və bu ola da bilməzdi. Bu barədə bütün yalanları Beria, Mikoyan və Sumbatov Topuridze uydururdu.
1937-ci ilin 15 noyabrında keçirilən dindirmədə Ülvi Rəcəb ifadələrini yekunlaşdıraraq üzərinə qoyulan bütün ittihamları qəbul edir. 1938-ci ilin yanvar ayının 2-sində Bakıda SSRİ Ali Məhkəməsinin hərbi kollegiyasının bağlı iclası keçirilir. İclas saat 17:40-da başlayır və 18:00-da qərar çıxarılır. Cəmi 20 dəqiqə çəkən iclasda bir aktyorun güllələnmə qərarı çıxarılır. Özü də teatr üçün həm realist, həm də romantik aktor sayılan, tarix üçün janr müxtəlifliyinə görə nadir aktorlardan hesab edilən Ülvi Rəcəb kimi sənət nəhəngirin ölüm hökmü cəmi 20 dəqiqədə çıxarılan ölüm hökmü. 1938-ci il yanvarın 2-sində baş tutan məhkəmədə Ülvi Rəcəb Şaşıqzadə ona ünvanlanan "Özünüzü müqəssir hesab eləyirsizmi?" sualına cavab verir ki, o, özünü heç bir şeydə müqəssir hesab eləmir. Ziya Bünyadovun yazdığına görə Ülvi Rəcəb qəfildən həbs olunmasının təsiri altına düşərək özünü əvvəlcə müqəssir hesab eləyib, lakin ittihamlarla tanış olduqdan sonra qətiyyətlə müqəssir olmadığını vurğulayıb. Ülvi Rəcəb həbsxanada qalmağı mənasız hesab elədiyi üçün sonda ittihamları qəbul eləyib. Müttəhimə son söz veriləndə isə heç bir söz deməyib. Məhz buna görə də 17:40-da başlayan məhkəmə 18:00-da bitir. Çünki məhkəmə zamanı Ülvi Rəcəb danışmaqdan qətiyyətlə boyun qaçırır. O yaxşı bilir ki, bütün danışıqları boş olacaq və onu da əvvəlkilərin, Abbas Mirzələrin aqibəti gözləyir. 20 dəqiqə çəkən məhkəmənin sonunda ölüm hökmü oxunur. Hərbi kollegiya Şaşıqzadə Ülvi Rəcəbi güllələməyə məhkum eləyir. Arayışlarda göstərilir ki, Ülvi Rəcəbə təyin olunmuş hökm güllələnmə Bakı şəhərində yanvar ayının 2-sində icra olunub. 1955-ci ildə Ülvi Rəcəb Şaşıqzadənin bacıları Altun və Nevrastan SSRİ baş prokuroru Rudenko'nun ünvanına ərizə yazıb qardaşlarının taliyi ilə maraqlanırlar. 1955-ci ildə Azərbaycan Dövlət Dram Teatrının direktoru Adil İskəndərov baş hərbi prokurorluğa Ülvi Rəcəb haqqında müsbət xasiyyətnamə göndərir. Daha sonra xalq artistləri Mustafa Mərdanov, İsmail Dağıstanlı, Barat Şəkinskaya və Mərziya Davudova da baş hərbi prokurorluğa müsbət xasiyyətnamələr göndərirlər. 1955-ci il oktyabr ayının 29-unda baş hərbi prokurorun müavini Tərəxov SSRİ Ali Məhkəməsinin hərbi kollegiyasına Ülvi Rəcəb Şaşıqzadənin işi ilə bağlı öz qərarını göndərir. Qərarda göstərilir ki, Ülvi Rəcəb haqqında çıxarılan hökm ləğv olunmalı və onun işinə xitam verilməlidir. Həmin ilin noyabr ayının 19-unda hərbi kollegiya qərarı alır və ölüm hökmünü ləğv eləyib işə xitam verir. Lakin tarixi mənbələrdə Ülvi Rəcəbin bacılarına qardaşları ilə bağlı hansı məlumatın verilməsinə dair heç bir fakt yoxdur. Hətta 1956-cı ilin iyun ayının 7-sində xalq artisti Mərziyə Davudovaya, Abbas Mirzə Şərifzadənin həyat yoldaşına Ülvi Rəcəblə bağlı məlumat verilir ki, onun hüququ özünə qaytarılıb. Qəribədir ki, Mərziyə xanımın Ülvi Rəcəblə heç bir qohumluq əlaqəsi yox idi. Onlar sadəcə iş yoldaşı idilər. Bacılarının isə müraciəti var, amma onlara hansı cavab verildiyinə dair məlumatlar yoxdur. Güman eləmək olar ki, Ülvi Rəcəb Şaşıqzadə milliyyətcə acar idi. Batumda doğulmuşdu. 16 yaşında atasını itirmiş, təhsil almaq üçün İstanbula getmiş, amma 1-ci Dünya Müharibəsi illərində təhsilini yarımçıq qoyub işləməyə başlamışdı. Batumda fəaliyyət göstərən teatr truppasına qəbul olunur və həmin truppa Tiflisə qastrola gələndə İbrahim İsfahanlı Ülvi Rəcəbi Tiflisdəki Azərbaycan teatrının truppasına işə götürür. 1924-cü ildə Tiflisdəki Azərbaycan teatrının baş rejissoru Aleksandr Tuganov Azərbaycan Dövlət Dram Teatrında işləmək təklifi alır. O da Ülvi Rəcəbi özü ilə birlikdə Azərbaycana gətirir. Bundan sonra Ülvi Rəcəbin bütün həyatı Azərbaycanla bağlı olur. Lakin Azərbaycanda Ülvi Rəcəbin heç bir qohumu yaşamırdı. Çox güman ki, elə bu səbəbdən məlumatlar onun qohumlarına deyil, dostlarına, xüsusilə də ən yaxın dostu olan Abbas Mirzə Şərifzadənin həyat yoldaşı Mərziyə xanım Davudovaya göndərilib. Repressiya illərini, repressiya qurbanlarının həyatını nə qədər araşdırsaq da, o dönəmi dərindən öyrənə, müəmmaları tamamilə aşkara çıxara bilmərik. Bilinən isə odur ki, həmin illərdə çoxsaylı aydınlar, ziyalılar, istedadlı şəxsiyyətlər axmaq bir ideologiyanın qurbanı oldular.